Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasını tələb edən ekofəallar və QHT nümayəndələrinin Laçın-Xankəndi yolunda etiraz aksiyası davam edir. Bugün aksiyanın 75-ci günüdür. Havanın qarlı və şaxtalı olmasına baxmayaraq, aksiya iştirakçıları yüksək fəallıq nümayiş etdirirlər. Yol bugün də humanitar məqsədlər üçün açıqdır. İndi biz Şuşaya bağlandırıq, əməkdaşımız Elnur Tofiq aksiyadan son məlumatları çatdıracaq. Salam Elnur, buyur, söz səndədir. Salam Kazım, bir daha hər vaxtınız xeyirli olsun. Bəli, artıq 75-ci günün də bir hissəsi geridə qalıb, amma Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Yolun hər iki istiqamətində yenə şüarlar səsləndirilib, tələblər irəli sürülür. Aksiya davam edirsə, demək, tələblər hələ də ödənməmiş qalır. Tələblər sadədir, ərazilərimizdə törədilən ekoloji cinayət dayandırılsın və müvafiq dövlət qurumlarının monitoring qrupu həmin ərazilərə səfəri təmin edilsin. Kazım, bildirim ki, hava çox şaxtalı və soyuqdur və ötən gecədən başlayaraq Şuşaya qar yağıb və bu qarlı havada da aksiya iştirakçıları elə ilk gündə olduğu kimi yüksək əhval ruhiyə ilə öz tələblərini irəli sürüb mübarizələrini davam etdirirlər və bildirirlər tələblər yerinə yetirilənə qədər burada dayanacaqlar. Ümumiyyətlə, aksiya dinc aksiyadır və gün ərzində kifayət qədər avtomobillərin hər gün demək olar ki, keçidini biz qeydə alırıq. Bu gün də Xankəndinin Laçın istiqamətinə 7 Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus avtomobil hərəkətini qeydə aldıq. Onların içərisində həmişə olduğu kimi ərazilərimizdə yaşayan erməni əsilli vətəndaşlar vardı. Digər avtomobillər də, bir neçə avtomobil də Rusiya sülhməramlı kontingentinə məxsus avtomobillər oldu ki, buradan keçidi təmin olundu və aksiya iştirakçıları humanitar məqsədli avtomobillərin keçidi üçün tam şərait yaradırlar. Və bildirim ki, aksiyalar başlayandan bu günə qədər ümumilikdə 3000-ə yaxın həm Beynəlxalq Qızıl Xaç, həm də ərazilərimizdə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə məxsus avtomobilin buradan keçidi təmin olunub və 600-ə yaxın da erməni əsilli vətəndaşın da buradan keçidi təmin olunub. Bu bir daha deməyə əsas verir ki, aksiya dinç xarakter daşıyır. Yalnız tələblər yerində qalır və bu gənclər bu şaxtada, soyuqda, açıq hava altında aksiyalarını davam etdirib və iddialı şəkildə bildirirlər ki, biz bu tələblərimizin yerinə yetiriləcəyi günə qədər bu aksiyamızı davam etdirib şüarlarımızı səsləndirəcəyik və bildirim ki, aksiya tək günün saatlarında yox, elə gecə saatlarında da yəni davam edir. Yəni bu mənzərə dəyişmir və ötən gecə, yəni geridə qalan gecə də qar yağışına, şaxtaya baxmayaraq, bax bu mənzərə yolun hər iki istiqamətində davam etdi. Kazım, hələ ki bizdən bunlardır xəbərlər, qarşıdakı xəbər saatlarına qədər yeni informasiyaları çalışacağıq ki, toplayaq və sizinlə tamaşaçılarımızla bölüşək. Bizdən hələlik bu qədər, sözü yenidən sizə veririk. Çox sağ olun, Nur, ətraflı məlumata görə.